Müxtəlif siyasi mərkəzlər belə fikir formalaşdırmağa çalışır ki, Xankəndidə yaşayan ermənilər Azərbaycan Silahlı Qüvvələri tərəfindən blokadada saxlanılır. Reallıq isə tam başqadır. Onlara hərəkət üçün ən yaxşı və təhlükəsiz şərait yaradılır və üstəlik Azərbaycan öz ərazisini, Xankəndini və öz vətəndaşı olan erməniləri niyə blokadada saxlasın ki? Bu absurd ittihama rəğmən Azərbaycan prosesdə Beynəlxalq Qızıl Xaçın da müşahidəçi kimi iştirak etməsinə etiraz etmir. Amma bölgədə təhlükəsizlik qaydalarına tam əməl olunduğunu göstərmək üçün hətta Beynəlxalq Qızıl Xaçın da Laçın postu üzrə hərəkət edən miniklərində məhz ermənilərin təhlükəsizliyinin təmin olunmasını diqqətdə saxlayır. Qeyd edək ki, bu bir ilk deyil. Hər dəfə Azərbaycanla Ermənistan arasında sülh danışıqları başlayanda belə hallar müşahidə olunur. Yəni, mütləq atəşkəs pozulur və Azərbaycan tərəfi istəməyərək Ermənistanın əli ilə atəş açan düşməni cavab atəşi ilə susturur. Bu dəfə keçmiş hegemonları təkcə geosiyasi yox, həm də sülh danışıqları üçün seçilən məkan narahat edir. Avropa Birliyinin təklifi ilə keçirilən Brüsseldəki üçlü, Moldovadakı beşli və işgüzar görüşdən sonra sülh danışıqları məkanının Vaşinqton olmasını bəzi siyasi dairələr ağrılı qəbul edir. Odur ki, Qarabağdakı gizlinlərdə sığıntı kimi yaşamağa davam edən Ermənistanın ordu töküntüləri ara-sıra sahiblərinin göstərişi ilə xırda təxribatları icra edir. Ancaq daha alınmır. Məsələn, iyunun 26-sındakı təxribat yeni qisas əməliyyatı başlamasına səbəb oldu. Azərbaycan ordusu bir yaralı əskərinə qarşılıq azı 5 düşməni məhv etdi. Düşmənlər dəqiq bilir ki, Xankəndi Azərbaycanın nəzarətindədir. Çünki orada Azərbaycanın erməni vətəndaşları yaşayır və onların həyatını riskə atmaq üçün hazır gözləyən güclər var. Odur ki, Xankəndini nəzarətdə saxlayan Azərbaycan, Laçın postunda da ermənilərin təhlükəsizliyinin təminatıdır. Eyni zamanda öz ərazisində yeni hərbi toqquşmalara yol verməmək üçün ayıq sayıqdır. Azərbaycanın məqsədi və niyyəti mütləq sülhdür. Odur ki, Laçın dövlət sərhədinə snayper gülləsi atanlar, posta yaxınlıqda mövqe tutmuş qoca Avropalı emissarlar, Arazdəyəndə metallurgiya zavodu tikən, rüşvət və korrupsiyaya, terror aktlarının təşkilinə para ödəyən Amerikalı iş adamı olan ermənilər, Azərbaycan televiziyasının əməkdaşlarına Fransada hücum edən naməlum düşmənlər bu prinsipial mövqeyi dəyişə bilməz. Çünki bu 17 yaşlı qara dərili, müsəlman yeni yetməni səbəbsiz güllələmək qədər asan məsələ deyil. Və əslində, son günlərdə baş verənlər Azərbaycanın ərazi bütövlüyü ilə paralel, həm də Qarabağdan Vaşinqtona hücum cəhdidir. Fəaliyyəti rəzalət olan ATƏT-in keçmiş Minsk qrupunun keçmiş həmsədr üzvlərindən biri Amerika Birləşmiş Ştatlarının sülh təşəbbüsündən ciddi şəkildə narahatdır. Ermənistan Vaşinqtonda sülhə gəlsə, bu onun öz xilası, regionda isə yeni abhava yaradacaq. Üstəlik, 200 ildə Cənubi Qafqazda sülhdən yana olmayanların kimliyi daha aydın görünəcək. Yeri gəlmişkən Ermənistanın Xraparaq qazeti də baş verənlərə maraqlı reaksiya verib. Stat, Arayik Arutyunyan seçim etməlidir. Ya Xankəndi ilə Bakı arasında danışıqlara başlamalıdır, ya da ermənilərin Qarabağdan çıxarılmasını qəbul etməlidir. Ancaq hazırda Xankəndidəki separatçı və dırnaqarası müxalifət Ermənistanın siyasi rəhbərliyi ilə düşmənçilik mövqeyi tutub. Statın sonu. Deməli, Ermənistanda da kimin kim olduğunu dəqiq bilən mərkəzlər var. Onlar bunu da dəqiq bilir ki, hadisələrin bir qismi Rusiya sülh məramlılarının müvəqqəti nəzarətində olan ərazilərdə baş verir. Bütün bunlara isə Ali Başkomandan İlham Əliyevin də söylədiyi kimi, Azərbaycan təxribatlara siyasi, diplomatik masalarda da, informasiya müharibəsi və ya hərb meydanında da cavab verəcək güclədir. Ordumuzun daha da gücləndirilməsi üçün bütün lazımı tədbirlər görüləcək. Azərbaycan düşmənləri bunu bilir, görür, bilməlidir və görməlidir. Məhz buna görə bizə qarşı edilən, istənilən təhribat cavabsız qalmır. Hər bir təhribata layiqli cavab verilir. İstər hərbi cavab, istər siyasi cavab. Bugün Azərbaycan o ölkələrdəndir ki,
öz müqəddəratını özü müəyyən edir. Heç kimdən asılı deyil və olmayacaq. Öz sözünü açıq deyir və müstəqil siyasət aparır. Jalə Mütəllimova, Ceyhun Vaqifoğlu, ATV Xəbər.